14 fevral çoxlarının yaddaşına sevgililər günü kimi həkk olunub, lakin bu tarix başqa önəmli bir gün kimi də keçirilir. 2012-ci ildən 14 fevral tarixi dünyada beynəlxalq kitab bağışlama günü kimi qeyd olunur. Bu əlamətdar gün kitab bağışlayan və kitaba məhəbbət yaradan bütün insanları özündə birləşdirir. Xəbərimiz var sevgililər olmağından. Sevgililər günüdür qızım. Vallahi mən özüm bilmirəm. Sevgililər günü. Sevgililər günü. Ayın 14-ü deyil, sevgililər günü deyirlər də. Sevgililər günü. İnsanların əksəriyyəti 14 fevral tarixini sadəcə sevgililər günü kimi bilir. Amma bugünkü tarix kitabsevərlər üçün ən gözəl bayramdır. Kitab mağazasında çalışanlar da bu fikirdədir. Alıcılarımız əsasən gənc nəsil nümayəndələridir. Kitab alıcıları var, amma çox az təşkil edir. Sevgililərə təklifimiz budur ki, Mişka, Buşteriya, digər hədiyələr almaqdansa sevgililərinə kitab alıb onların həm maariflənməsinə, həm də dünya görünüşünün artmasına köməkliyə edə bilərlər. Müştərilərimizin arasında bir-birlərinə kitab bağışlayanların sayı müəyyən qədər var. Biz istəyərdiyiz ki, kitab bağışlayanların sayı daha da yana çox olsun. 14 fevral tarixində bu ənənəni qismən də olsa davam etdirənlər var. Mən də dostlarıma, yaxınlarıma tez-tez kitab hədiyyə edirəm. Elə kitab hədiyyə etmək ən gözəl bir şeydir. Başqa şeylə hədiyyə etməkdənsə kitab hədiyyə edib maariflənmək daha gözəldir. Hər kəsə kitabı sevdirmək üçün onu hədiyyə etməkdən başlayın. Bugünkü günü fürsət bilib, sevdiklərinizə kitab hədiyyə etsəz, bu onlar üçün unudulmaz bir xatirəyə çevrilə bilər. Aygün Əliyeva, Vüsal Yaqubov, Lənkəran.